Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Es-salatu ve's-selamu ala eşrefil enbiya'i ve'l-mursalin. Seyyidina Muhammedin ve ala alihi ve sahbihi ecma'in amma ba'd. En birinci Allah'ın selamıyla selamlıyorum. Selamun aleyküm ve rahmetullahi ve berekatuhu. Sonra ise Allah subhanahu ve teala'dan meclis ehline bereket diliyorum. Allah subhanahu ve teala qardaşların mallarına bərəkət nazil etsin. Onları bu dünyada da və axirətdə də saadətə çatdırsın. Və şək yox ki, bizim dinimiz ən hənif dindir. Yəni, ən düzgün olan dindir. Necə Şeyxülislam İbn-i Teymiyyə rahiməllah buyurur ki, İslam dini dinlər arasında ortadır. İslam dini dinlər arasında orta dindir. Bəzi dinlər ya bir şeydə ifrata varıblar, bəzi dinlər isə təfrit eləyiblər. Yəni, bəziləri bir şeydə ifrata varıblar, bir şeydə çox şiddətli olublar, bəziləri isə çox yumuşaq olublar, təfrit eləyiblər. Lakin İslam isə ortana götürüb, orta yolu götürüb. Nə ifrata varıb, nə təfritə. Bu cəhətdən İslam dini ümum olaraq orta dindir. Və İslam dininin firqələri içərisində ən etibarlı və ən orta, ən doğru olanlar da əhl-i sünnə vəl cəmaadır. Sələf-i salihlər. Peyğəmbər sallallahu aleyhi və səlləm də bizə əmr edib ki, onların yolunda olaq. Hər əməlimizdə, məsələn, namazımızda, orucumuzda, eytiqadımızda, mənhəcimizdə, əxlaqımızda və hamısında, hətta deyək ki, biz əhl-i sünnə vəl cəmaayıq. Çünki bilirsiniz, qardaşlar, məlumdur, təsmiyyət, adlar heç nəyi dəyişmir. Yəni, bir şeyin adı onun həqiqətini dəyişmir. Yəni, məsələn, bir insan birini tənqid edən, yol kəsən, söz atan, şər atan olsun və özünə ad üçün ki, sələfiyəm, bunun adı onu sələfi eləmir. Onun əməlləri sələfi eləyir. İnsanın əməlləri insanı doğru yola düzəldir. İnsanın adı yox. Və həmçinin yerlər də elədir. Yerlər insanı müqəddəsləşdirmir. İnsanı əməli müqəddəsləşdirir. Və buna dəlil, məsələn, Məsih-i Dəccəlin, necə bilirsiniz, qıssası. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Dəccal gələcək. Sizdən kim görərsə Dəccaldan qaçsın. Kim sizdən Dəccalı görsə qaçsın. Və sonra Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, onun girmədiyi ev qalmayacaq. Məkkə və Mədinədən başqa hər yerə girəcək. Məkkə və Mədinədən başqa hər yerə girəcək. Amma Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Məkkə və Mədinədən də ona tabi olanlar olacaq. Məkkə Mədinəyə girməsə də, Məkkə Mədinədən çıxıb gidib onun dalınca gedənlər olacaq. Burada alimlər, xüsusən Şeyx Albani rahimehullah nə deyir? Şeyx Albani rahimehullah deyir ki, bu dəlildir ki, yerlər də insanı müqəddəsləşdirmir. Yəni Məkkə Mədinə özü özlüyündə müqəddəs yerlərdir. O yerlərin müqəddəs olması o insanı müqəddəsləşdirmədi ki, hətta Dəccala tabi olmasın. Yəni, Məkkə Mədinə saxlamadı onu. O elə-elə idi. Dəccala tabi olmaq istəyirmiş əvvəldən. Bunu müsəlmanların içindədir. Və qeyb Dəccala tabi olacaq. Ona qədər alimlər çıxardır ki, fayda insanı təskiyə eləyən, insanı təmizə çıxardan, insanı düzəldən öz əməlidir. Qıraqdan deyilən söz yox. Və alimlər deyir ki, sənə unnəsi fi mümtəhə yənhəllu ilə kələmin lə yufid. İnsanların sənə qarşı tərifi sonu fayda verməyən bir sözə dönəcək. Niyə görə qardaşlar? Sənə əməlin onu təsdiqləməlidir. İnsanın əməli, insanın sözünü təsdiqləməlidir. İnsanın sözü də əməlini təsdiqləməlidir. Və budur orta yol. Amma belə demək və belə fikirləşmək, belə demək və belə eləmək, bu isə doğru yol deyil. Ona qədər Peyğəmbər sallallahu aleyhi və səlləm Məsih-i Dəccalın qısasını gətirir. Deyir ki, Mədinə və Məkkədən belə ona tabi olanlar olacaq. Halbuki Məkkə, Mədinə də müqəddəs idi. Müqəddəs məkanlardır. Lakin Dəccal gələndə oradan da çıxıb Dəccala tabi olanlar olacaq. Yəni, müqəddəs iki yer o insanı müqəddəsləşdirmədi. Çünki o insanın özündə nəsə var idi.
qəlbində nəsə var idi. Ona görə Allah nəbisi sallallahu aleyhi və səlləm buyurur ki, innəməl əmalu bil xavatim. Əməllər axıra görədir. Əməllər axıra görədir. Ona görə Allah nəbisi sallallahu aleyhi və səlləm buyurur ki, sizlərdən biriniz cənnət əhlinin əməllərini eləyəcək. Onunla cənnət arasında bir dirsək yer qalacaq. Sonda cəhənnəm əhlinin əməlini edib cəhənnəmə girəcək. Və sizlərdən biriniz cəhənnəm əhlinin əməlini eləyəcək. Onunla cəhənnəm arasında bir dirsək yer qalacaq. Sonunda cənnət əhlinin əməlini edib cənnətə girəcək. Subhanallah. Ona görə qəlbə baxmaq lazımdır. Qəlbə baxmaq lazımdır. Yəni sən həqiqətənmi, səmimi qəlbinləmi Allaha iman etmişsən, Rasulullah sallallahu aleyhi və səlləmə, yoxsa necə? Sual insan özü-özünə verməlidir həmişə. Ona görə Ömər ibn Xattab radiyallahu anhu, Əli ibn Əbu Talibin qohumu, deyir ki, radiyallahu anhu, həsibu ənfusəkum, nəfslərinizi hesaba çəkin, qablə əntu həsəbu, sizi hesaba çəkməmişdən qabaq. Əməllərinizi hesaba çəkin, sizi hesaba çəkməmişdən qabaq. Özünüzü tərəziyə qoyun, sizi tərəziyə qoymamışdan qabaq. Çünki o bugün əməl günü, sabah hesab günüdür. Və həmçinin bu Əli radiyallahu anhın da sözüdür. Əli radiyallahu anhı buyurur ki, dünya artıq bizdən üz döndərib gedmişdir. Axirət isə bizi gözləyir. Onun öz əhli var, bunun da öz əhli var. Yəni, dünyanın öz əhli var, axirətin öz əhli var. Dünya əhlindən olmuyor. Axirət övladlarında olur. Yəni, əməllərini salih elə. Allahla tək qalacaqsan qiyamət günü. Sənə fayda əməllərini verəcək. Heç kim sənə fayda verməyəcək. Heç kim. Allah Azza və Cəllə buyurur ki, yəvmə, o gün elə gündür ki, lə yənfə əməlun və lə bənun. Nə mal, nə dövlət fayda verməyəcək. Sonra deyir ki, fayda verəcək nəsə? İllə mən atallahu bi qalbin səlim. Səlim qəlblə fayda verəcək kim gəlsə. Kim salamat qəlblə gəlsə. Demədi salamat əməllə. Salamat qəlblə. Və çünki qəlbdə salamat əməl doğur. Əzalar qəlbin etdiyi səmərədir. Qəlb elə bir ağacdır. Əməllərin, sözün, davranışın o ağacın bəhrəsidir. Ona görə Allah nəbisi sallallahu aleyhi və səlləm buyurur ki, İnnallaha lə yənzuru ilə əcsamikum. Allah sizin cəsədlərinizə baxmır. Allah bizim cisimlərimizə baxmır. Uzunuq, balacıyıq, kökük, arıqıq, qozayıq, cavanıq. İnnəmə yənzuru ilə qulubikum. Ancaq sizin qəlbinizə baxır. Və əməlikum. Və ondan doğan əməllərə. Qəlbimə baxır və sonra doğan əməllərə. Və Allah nəbisi sallallahu aleyhi və səlləm Bəni İsraildən bir qadını misal çəkir. Bəni İsraildən bir qadın olur. O qadın fahişə bir qadın olur. Yəni, çirkin işlə məşğul olan bir qadın olur. Və qadın, amma qəlbində xeyir olur o qadını. Və yolla gələndə susuyur o qadın. Düşür quyuya, su içir, qalxır. Görür ki, it, heyvan susuzluğundan yaş torpaq yalayır. Ürəyi dözmür qadını. Ürəyi dözmür. Düşür, gedir quyuya, oradan əhqabısını doldurur su ilə, gətirir qoy itin qabağına. İt içir onu. Peyğəmbər salsa nəmdir ki, Allah o fahişəni ona görə bağışladı. Bizim dinimiz hətta heyvanlara qarşı sədəqə eləyəndə bağışlayır, insana qarşı necə. Dinimiz heyvanlara qarşı mərhəmətli olsan, sənə bağışlayar. Və lakin Allah nəbisi sallallahu aleyhi və səlləm buyurur ki, bir qadın bir pişiyə görə cənnətə düşəcək, cəhənnəmə düşəcək daha doğrusu. Qadın pişiyə görə cəhənnəmə düşəcək. Və qadın ibadət eləyirdi. Lakin pişiyi saxlayır evdə. Nə yemək verir, nə də buraxır ki, pişiyi geçsin, özü yemək axtarsın özünə. Həbs eləyir evdə pişiyi. Və Peyğəmbər sallallahu aleyhi və səlləm ki, qadın pişiyə görə o da girəcək. Ya ona görə diqqətli olmaq lazımdır. Sonda necə olacaq? Son necə olacaq? Yaşayırıq hələ ki. Amma son necə olacaq? Həmişə fikirləşmək lazımdır. İnsan gərək həmişə axırın fikirləşsin. Və alimlərdən biri misal gətirir. Və bir qissadır, rivayətdir. Bu məqama uyğun olduğuna görə istəyirəm danışam. Cavanlardan biri olur, bir cavan olur. İçki içən olur. Yəni, meyli olur pis işlərə. Xüsusən də içkiyə. Və səhər-səhər evdə yeməyi olur, içkisi olur, lakin necə deyərlər, zakuskası olmur. Yəni, nə iləsə içməyi, içkini həzm eləməyə bir şey olmur.
yeməyə. Və cibində biraz pul olur. Çıxır ki, neynəsin? Özünə nəsə alsın. Çıxanda sonra görür ki, qış ayları olur. Gör ki, bir dənə it üşüyür. Bir it üşüyür. Köynəyin çıxardır, iti bükür ona. Əslində o adam kimdir? Facirdir, günahkardır. Günah eləyəndir. İçki içəndir, Allahın əmrlərini, Allahın həddlərini qorumayandır. Lakin itə heyfi, şey, yazığı gəlir. İtə yazığı gəlir və onu götürür, bükür köynəyinə, qutqasına və ya. Və sonra gedir o içki ilə içəcəyi yeməyə, hazırladığı pula gedir itə yemək alır. İtə yemək alır, gətirir iti evə. Başlayır itə baxmağa və yuxu bunu aparır. Və səhər-səhər durur, deyir, qəlbimdə haram şeylərə qarşı nifrət hiss elədim. Qəlbimdə haram şeylərə nifrət hiss elədim. Və bunu danışan şeyxlərə danışıblar bunu. Şeyx Abdurazaq Əlbədri, Abdülmuhsin Abbadın oğluna danışıblar bunu. Və bunu qonşusu danışıb, oğlanın qonşusu şeyxə danışıb. Deyir, oğlan avaraydı. Qəribə gəldi ki, məhcistə idi həmişə. Getdim, soruşdum ki, sən neynəmirsən ki, sən ancaq içki piyan kimi gəzirdin burada ancaq. Sən neynədin? Deyir, vallahi bu əmələrimdən sonra ayıldım, qəlbimdə söndü o şəhvətlər isi. Haramlara meyil Allah öldürdü bu əməlimdən sonra. Ona görə hətta dinimiz necə mülayimdir. Gör, Allah subhanətən nələrdə rəhmət qoyur. Allah rəhməti nələrdə qoyur. Amma məsəl üçün, xavariclər səcdə eləməkdə anları qabar idi. Oruç tutmadan dodaqları çatlamışdı. Gecə ibadətdən də ayaqsa dura bilmirlər. İbn Abbas deyir ki, yanlarına girəndə elə bildim ki, hamı Quran oxuyur, yəni arı pətəyini oxuyurdu. Quran oxuyurdular, hə, deyir, bəzilərimiz də ibadətlərimizi onlardan aşağı görürdük. Lakin Peyğəmbər s.ə.v onlar nə deyir? Dindən çıxırlar, necə ox yaydan çıxır. Allah haqqı, fikir ver insanın, cahil bir insanın, qəlbində xeyir olan bir insanın faydasına və Allahın, Allah s.ə.v ona hidayətinə və ibadət eləyib. Amma ancaq xavaricli insanların qanlı halal görən, mallı halal görənlərin aqibətinə və onlardan biri gəlir tabeynlərdən birinin evinə, o xavaricilərdən. Baxın, o içki içənin içlə olan münasibətinə, amma bu xavaricin tabeyinlə olan münasibətinə. Tabeyini götürür, aparır, inək kimi kəsir, qoyun kimi və gəlir evdə zövcəsini də hamilə-hamilə qarından uşağın kəsir çıxartdırır. Bu nədir, qardaşa? Bu onun qəlbinin xarab olmağına dəlildir. Bu xarab qəlbə dəlildir. Ona görə Allah subhanətə Allah onları bərəkət verməyib. Ona görə elə o qəlbin sahibi ol ki, yaxşılığa meyil eləyəsən. Daima insanlara xeyir vermək, insanlara yaxşılıq eləmək, onların əlindən tutmaq, bacardığın qədər. Şeyx Alban Rahimahullah buyurur ki, insanlara yaxşı sözlə belə sədəqə ver. Yəni, Allah sənə kömək olsun. Çətindir, o deməkdir ki, pul çıxardır beləsən. Yəni, inşallah yaxşı olar, dua eləyərəm sənə. Bunlar hamısı sədəqədən sayılır. Yəni, heç kim başa düşməsin ki, kimsə ehtiyazı yönə gələk çıxardım. Məsəl üçün, 100 manat pul verin. Yox, ola bilər sənə duan qəbul olar, ola bilər sən ona xeyir nəsə eləyəsən. Və bu cür Allahın razılığını qazanmaq olar. Və Allah subhanətən istəyir ki, Allah subhanətən bu Ramazanda bizi tam əcrə, tam mükafata layiq olan qullarını eləsin, günahlarımızı bağışlasın, sonumuzu gözəl eləsin və bizi oruç tutanlarla bir yerdə həşr eləsin. Və sallallahu əleyhi və səlləm Muhammedun və aləhi və sahbihi əcməin. Allah razı olsun.